Salam əziz abituriyentlər və hörmətli müəllimlər. 2023 Time sınaq toplusundan ümumi sınaq 26-nın izahını sizlərə verirəm. Və izahı diqqətlə dinləyin. Əgər sizin üçün faydalı oldusa, zəhmət olmasa bəyənin və yəni şərh yazmağı unutmayın. Mənə dəstək olmuş olarsınız və beləliklə də mən yeni videolar çəkib qoyaram. Deməli, birinci sualda deyir ki, çöl göyərçinində döş sümüyünə birləşən sümükləri seçin. Bildiyimiz kimi göyərçinin yuxarı ətraf qurşaq hissəsində 3 növ 6 ədəd sümük var. 2 kürək, 2 körpücük və 2 qarğa. Quşlarda körpücük sümükləri bir-biri ilə birləşib çəngəl əmələ gətirir. Deməli, döş sümüyü ilə birləşə bilməz. Kürək sümüyü də döş sümüyünə birləşmir, belə bir şey ola bilməz. Qarğa sümüyü isə, qarğa sümükləri isə döş sümüyünə birləşir. Burada həm 2 doğrudur. Eyni zamanda döş sümüyünə qabırğalar da birləşir, döş qəfəsi belə əmələ gəlir. Deməli, cavab olacaq 2 və 4. 7-ci sinifdə quşun skeleti verilib, açıq-aydın orada görə bilərsiniz. Ümumiyyətlə həmişə imtahana skeletdən sual düşür. Bu onurğalıların skeleti də ola bilər, insan skeleti də ola bilər. Ona görə də skeletləri diqqətlə incələyin. İkinci sualda çarpazlaşma verilib, alınan genotipləri soruşur. Tövsiyə edirəm ki, burada hər əlaməti ayrı-ayrıqda çarpazlaşdırın. A əlamətini çarpazlaşdıranda böyük A, kiçik A və kiçik A, kiçik A tipli genotiplər əmələ gəlir. 2 genotip burada var. Deməli, B əlamətini çarpazlaşdıranda böyük B, böyük B, böyük B, kiçik B, bir də kiçik B, kiçik B. 3 əlamət burada var. C əlamətini çarpazlaşdıranda böyük C, kiçik C, kiçik C, kiçik C. 2 əlamət də burada var. Deməli, 2 vur 3 vur 2. 2 vur 3 vur 2. Bu da eləyir 12. Cavab burada eləyir C variantı. Növbəti suala baxaq. Yaşıl quş mamırının hansı strukturlarının hüceyrələri haploid xromosom dəstinə malikdir. Bildiyimiz kimi zigot haploid ola bilməz, qametlərin birləşməsindən əmələ gəlir. Protonema spordan cücərir, spor da meyozdan yaranır, xromosom dəsti N-dir. Yəni 3 spor, 2 protonema, bir də yetkin bitki qeyri-cinsi nəsil hesab olunur mamırlarda, quş mamırında. Yarpaq hüceyrəsi də deməli haploid xromosom dəstinə malikdir. Cavab 2, 3, 6, yəni A variantı. Sonra hansı bitkinin müxtəliflik və mənşə mərkəzi 2 qitədə yerləşir? Deməli, bu Asiya və Afrika qitəsi nəzərdə tutulur burada. Əbəkistan mərkəzi, cavab burada olacaq D, qəhvə. Qaraciyər sorusunun əsas sahibinin bədənində əmələ gəlir. Deməli, bildiyimiz kimi qaraciyər sorucusunda əsas sahib qara mal və insan ola bilər. Əsas sahib o sahibdir ki, qurd burada yetkin halda parazitlik edir və ancaq deməli, yetkin halda parazitlik edir və yumurta qoyur. Deməli, yetkin halda və yumurta mərhələsində əsas sahibin bədənində rast gəlinə bilər. Bəs necə daxil olacaq? Yəni, bu hansı mərhələdə daxil olacaq əsas sahibin bədəninə? Təbii ki, sista mərhələsində daxil olacaq. Lakin əmələ gələn dediyi üçün sistanı götürmürük. Sista hazır şəkildə udulur. Ona görə də sistadan çıxacaq yetkin sorucu. Yetkin sorucuda yumurta qoyacaq. 5-də cavab olacaq B variantı. 6-da endosperm hüceyrəsinin anafaza mərhələsində 66 xromosom olan dişi bitki spermisində 14 xromosom olan erkək bitkinin tozcuğu ilə tozlanmışdır. Deməli, bilirik ki, endosperm 3N xromosom dəslidir. Anafaza mərhələsində xromosom sayı 2 dəfə artır 6N. Bu dişi bitkinin 6N 66-dırsa, buradan deməli N-i bərabərdir 11-ə. Və bu bitki tozlanmışdı. Spermisində 14 xromosom olan erkək bitkinin tozcuğu ilə endospermi soruşur bizdə. Endosperm mərkəzi hüceyrə ilə sperminin birləşməsindən əmələ gəlir. Mərkəzi hüceyrənin xromosom dəsti dişi bitkinin diploid xromosom dəstinə malikdir. Dişi bitkinin diploid xromosom dəsti burada necə olacaq? N-i 11-dirsə 2N olacaq 22. Deməli, mərkəzi hüceyrə dişi bitkinin diploid xromosom dəsti ilə erkəyin spermisi haploid xromosom dəstinin birləşməsindən əmələ gəlir. Deməli, burada 14-dür, bu bağışlayın, bu 14-dür. Bu eləyir 36 və Karpachenko metodu tətbiq edəndə bu endosperm olacaq 72. Burada cavab olacaq B variantı. Növbəti suala baxaq. Müəyyən sayda öküz saliterinin yumurtalarının inkişafı zamanı sürfələr əmələ gəlir və sürfələrdə 24 qarmaq var. Bilirik ki, 6 qarmaqlı sürfə olur öküz saliterində. 24 qarmaq varsa 24-ü bir sürfənin qarmaq sayını 6-ya bölərik. Burada 4 sürfədən söhbət gedir. Hər sürfədən yaxşı halda biz öküz soliteri inkişaf edər və bir öküz soliterində də başçı hissədə 4 ədəd sormacı olur. 4-ü 4-ə vurarıq. Burada cavab eləyəcək 16.
8-ci suala baxaq. 8-ci sualda bizə deməli 7-ci sinif dərsliyimizdə materialda var bu, hətta şəkillə də verilib. Qazmaq şəkilli şibya olacaq burada daş xınası, yarpaq şəkilli şibya olacaq parmeliya, kol şəkilli şibya olacaq burada maral mamırı. Keçirik növbəti suala. 9-cu sualda noxud bitkisində bitişik strukturların sayı 48 ədəddir. Noxud bitkisinin çiçək düsturunu, yəni paxlallar fəsləsinə aiddir. Çiçək düsturu necədir? K bitişik 5. El 5-dir. Deməli, ləçəklərin 3-ü sərbəstdir, 3-ü sərbəstdir. Üstəgələk ikisi bitişik idi. Erkəkcik burada olacaq 9 bitişik erkəkcik, 9 bitişik erkəkcik, 1 deməli, sərbəst erkəkcik və bir dəqiqə bunu yaxınla, və deməli, yerləşmədə ora dişicik də 1 ədəd idi. Deməli, bitişik strukturlar burada bir çiçəkdə neçədir, nədir? Baxaq. Kasa yarpağı 5-dir, ləçəkdən ikisi bitişikdir, 5 üstəgələk 2, 7. Erkəkçikdən də 9-u bitişikdir, 7-nin üstədə 9 gələndə eləyir 16. Deməli, bir çiçəkdə bitişik strukturun sayı 16-dır. Görəsən, neçə çiçək olub ki, bitişik strukturların sayını 48 verib bizə? X də buradan bərabərdir 3-ə. Deməli, söhbət neçə çiçəkdən gedir? 3 çiçəkdən gedir. İndi bu 3 çiçəkdə cəmi neçə qayıqçıq var? Deməli, əziz abituriyentlər və hörmətli müəllimlər, qayıqçıq deməli bu bitişik ləçəklərin birləşməsindən yaranır. Deməli, bizdən soruşanda ki, noxudun bir çiçəyində neçə bitişik ləçək var? Deyəcək 2. Bəs neçə qayıqçıq var? 1. Çünki 2 ləçək birləşir, bir qayıqçıq əmələ gətirir. Deməli, bir çiçəkdə bir qayıqçıq var, 3 çiçəkdə neçə qayıqçıq olacaq? 3 qayıqçıq. Deməli, 9-da cavab olacaq C variantı. Keçdik ona. Deməli, verilmiş bitkilərdən cəmi neçə növ meyvə tipinə rast gəlmək olar? Günəbaxan, deməli, aiddir mürəkkəb çiçəklər, toxumca meyvə. Astra həmçinin, dəvədabanı həmçinin, topinambur, georgin də həmçinin. Deməli, burada ancaq toxumca meyvə var da, bir tip meyvə var. Bir toxumlu quru meyvə, toxumca meyvə A variantıdır 10. Keçdik 11-ə. Verilən geoloji dövrlərin hansında heyvanlar atmosfer oksigeni ilə tənəffüs edə bilərdi? İlk dəfə heyvanlar quruya çıxdı nə vaxt? Deməli, Silurda quruya çıxdı, Paleozoy erasının Silur dövründə və quruya çıxan kimlər idi? Boğumayaqlar və mollusklar idi və burada deməli ilk dəfə atmosfer oksigeni ilə tənəffüs buradan başlayacaq. Deməli, Silurdan sonra Devon gəlir, Devondan sonra daş kömür gəlir. 1, 4, 5 atmosfer havası ilə tənəffüs ola bilərdi. Ordovik və Kembridə isə heyvanlar atmosfer havası ilə tənəffüs etmirdi. Yəni ona görə də onları götürmürük. 12-də hüceyrə nəzəriyyəsinə aid edə bilmərik. Yəqin ki, çox güman ki, sualda nəyi soruşur bizdən? Virusları soruşur. Ribosomu olan prokaryotlara, bakteriyalara zaten aiddir hüceyrə nəzəriyyəsi. Xloroplastı olmayan bitkilərə. Xloroplastı olmayan bitkinin məsəl üçün tutaq ki, götürək yosunları, xromatofor var. Onlar da hüceyrə nəzəriyyəsinə aiddir. Hüceyrə nəzəriyyəsi onlara da aid edilir. C variantında deyir ki, nuklein turşularının 4 növ azotla əsası olan varlıqlar. Bəli, viruslarda ya DNT olur, ya RNT olur. Ona görə də onlarda heç vaxt 8 növ azotla əsas olmur. 4 növ azotla əsas olur. Ona görə də cavab olacaq 12-də C variantı. 13-ə baxaq. İnsan skeletində yalnız qarışıq sümüklə birləşir. Qarışıq sümüklə birləşir. Baxaq. Məsələn, onurğaya baxsaq, onurğa qarışıq sümüklə birləşir. Məsəl üçün, birinci boyun fəqrəsi kəllə, ənsə, yastı sümüklə birləşdi. Deməli, bunu götürmürük. Çanağa baxaq. Çanağa bud sümüyü birləşir, uzun borlu sümükdür. Eyni zamanda oma fəqrələri birləşir, qarışıq sümükdür. Biz yalnız qarışıq lazımdır. Döş sümüyünə qabırğalar birləşir, yastı sümükdür. Körpücü sümüyü birləşir, qarışıq sümükdür. Kürək sümüyü bazuya birləşir, uzun boruludur. Körpücüyə birləşir, qarışıqdır. Cavab nə qaldı burada? Kəllə. Kəllə çünki ancaq birinci boyun fəqrəsinə birləşir. O da qarışıq sümükdür. 13-də cavab olur A variantı. Homosistriya zamanı, vitamin çatışmazlığı zamanı yaranan xəstəlik. Bu xəstəlik bu kitabda hazır materialda var. Damar mənşəli tromblar yaranır. 14-də cavab olacaq D variantı. 15-ə baxaq. 15-də soruşur ki, deməli ağciyərin yerləşdiyi bədən boşluğu, bu olacaq döş boşluğu. Yerləşən vəzilərin hormonudur. Döş boşluğunda bildiyimiz kimi döş sümüyünün arxasında timus vəzi yerləşir. Hormon isə olacaq timozin. Cavab olacaq E variantı. İnfeksion göz xəstəliyi 8-ci sinif dərsliyimizdə var. Konjunktivitdir. 17-yə baxaq. Verilənlərin meydana çıxma ardıcılığı ilə yazın. Bitkilərin quruya çıxması ordovikdir. Xordalların yaranması proterozoidu, neştərçə yaranmışdı orada. Bu proterozoidu. Ordovik palezoidu da. Dişlərin ixtisaslaşması perimdir.
İkiqat mayalanma təbaşirdir. Arxeopteryx isə yuradır. Meydançıma ardıcılığı ilə düzəndə deməli bu iki dövr Mezozoy erasınındır. Bunlar axırda olacaq. Əvvəl Yura, sonra deməli Təbaşir. Permlə Ordovik olacaq Paleozoy erasının dövrləri. Bir də Proterozoy da burada gördük. Deməli nə edəcəyik biz burada? Ardıcılığı düzərik 17-də. 2-dən başlayacaq Proterozoy, sonra 1, sonra 3, sonra 5, sonra isə 4. Cavab olur A variantı. Keçdik. İndi isə keçək. Deməli, ardına baxaq. Bir dəqiqə. Aha. 18 buradadır. Necə deməli 17, 18. Şerşevski-Terner sindromlu insanın bir somatik hüceyrəsində xromosom müxtəlifliyi. Deməli Şerşevski-Terner sindromlu insanda xromosom əksikliyi var. Deməli nədir burada? 2n bərabərdir 45. 45-də baxırıq ki 46 deyil də somatik hüceyrənin bir nüvəsində xromosom sayı. Burada bir vahid əksikliyi var. Əksik olan isə deməli cinsiyyət xromosomlardır. Deməli bunu açsaq Şerşevski-Ternerdə 44 autosomdur, bir ədəd cinsiyyətdir. Ona görə də bunların cinsiyyət sistemi yaxşı inkişaf etmir. Xromosom müxtəlifliyinə baxsaq 44, 22 cütdür. 22 dənə müxtəliflik buradadır. X də özü bir müxtəliflik. Cəmi neçə müxtəliflik elədi? Cəmi 23 müxtəliflik. Cavab olacaq C variantı. 19-cu suala baxaq. Dişi heterogametliyə malik bir canlı yumurtalıq və toxumluqların yetişmə zonasına bərabər sayda hüceyrə daxil olmuşdur. Sonda əmələ gələn X cinsli xromosomlu yönəldici cisimciklər minimum sayı 24 olarsa neçə spermatozoid X cinsi xromosomu daşıyar? Belə suallarda adətən buna aid düsturda var, amma düstur yaddan çıxa bilər. Bunu başa düşmək lazımdır. Burada minimuma gətirmək lazımdır. Tutaq ki, deyir ki, dişi heterogametliyi var bu canlıda. Yumurtalığın da, toxumluğun da yetişmə zonasına eyni sayda hüceyrə daxil olub. Gəlin biz təsəvvür eləyək ki, bir ədəd hüceyrə daxil olub hər ikisinə. Əgər bu söhbət yumurtalıqdan gedirsə, bir hüceyrə daxil olanda neçə hüceyrə yaranacaq? 4 hüceyrə. 4 hüceyrənin biri yumurta hüceyrə olacaq, yumurta hüceyrə. Deməli, 3-ü isə olacaq yönəldici cisimcik. Bizə deyir ki, sonda əmələ gələn X cinsi xromosomlu yönəldici cisimciklərdə minimum say 24-dür. Minimum say 24-dür. O deməkdir ki, qametlər hamısı X cinsi xromosomludur. Yönəldici cisimciyə minimum qalıb. Burada da qametin hamısı deyəndə hal-hazırki vəziyyətdə bir ədəd qametimiz var. X daşıyırsa, normalda bu 4 əmələ gələn hüceyrənin X-i X daşımalıdır. Bir dəqiqə görüm yaza biləcək. Hə. Normalda bunun X daşımalıdır. X-i Y daşımalıdır. İndi X-in birini verdik yumurta hüceyrəyə. Deməli, X-i də qaldı yönəldici, gəlin belə yazaq, yönəldici cisimə. Y-də deməli, yox, bağışlayın. Birini verdik, 2 dənə X-imiz var. Birini verdik yumurta hüceyrəyə, biri qaldı yönəldici cisimciklərə, digər 2 yönəldici cisimcik isə Y xromosomludur. Deməli, 3 dənə yönəldici cisimciyimiz var. Vəziyyət bax belə olur. Bir hüceyrə daxil olanda, deməli, yönəldici cisimcikdə bir ədəd X xromosomu olar. Bəs neçə hüceyrə daxil olub ki, 24 ədəd X xromosomu olur? Deməli, 24 dənə başlanğıc hüceyrəmiz var. 24 dənə başlanğıc hüceyrəmiz varsa, o zaman bu toxumluqda da belədir də. Deyir axı, eyni sayda deməli, hüceyrə daxil olub. Deməli, 24 ədəd toxumluqda yetişmə zonasına daxil olan hüceyrədən 4 dəfə çox, 24 vur 4, yəni 96 ədəd hüceyrə əmələ gələcək və bunların hamısı spermatozoiddir, 96-sı da və şərtdə də bizə deyir ki, burada dişi heterogametliyi var. Dişi heterogametliyi varsa, deməli, erkəklər homogametdir, XX-dir. Deməli, 96 spermatozoidin 96-sı da X cinsiyyət xromosomlu olacaq. Yəni, burada da cavab olacaq B variantı. Keçdik 20-ci suala. Çarpaz tozlanmadan əmələ gələn toxumun rüşeminin xromosom dəsti yumurta hüceyrənin xromosom dəstindən 1.5 dəfə çoxdur. Əgər əmələ gələn rüşemin xromosom dəsti 24 olarsa, özü deyir də rüşemin xromosom dəsti 24-dür, yumurta hüceyrədən 1.5 dəfə çoxdur. Onda bunu bölürük 1.5-ə, görə yumurta hüceyrənin xromosom dəsti neçə eləyir? Deməli, bir dəqiqə mən bunu burada bölüm. Burada da 1.5-ə böləndə 16 eləyir, səhv eləmirəmsə. Deməli, yumurta hüceyrənin xromosom dəsti 16-dır. Əgər əmələ indi bizə deyir ki,
Hansı sual idi o? Əgər əmələ gələn Rüşeyemin xromosom dəsti 24 olarsa, deməli 16 nə oldu? Yumurta, hüceyrə. İndi biz bir Rüşeyem əmələ gətirməliyik. Rüşeyem nədən əmələ gəlir? Yumurta, hüceyrə ilə, deməli, sperminin birləşməsindən. Yumurta, hüceyrə 16-dır, deməli, Rüşeyem də 24-dür. Deməli, spermi neçə olmalıdır? 24-dən 16 çıxanda 8. Elə bizdən də bunu soruşmur. Sperm oldu 8. Bu toxumun endosperm hüceyrəsinin xromosom dəstini soruşurmuş bizdən. Onda biz endosperm də yumurta hüceyrə üstəgələ spermi yox, mərkəzi hüceyrə üstəgələ spermi olacaq. Onda mərkəzi hüceyrədə yumurta hüceyrədən 2 dəfə çox xromosom dəstinə malikdir. 32 üstəgələ 8 bərabərdir 40. Biraz sərgəsiz oldu. Ümid edirəm ki, başa sala bildim. Keçdik növbəti suala. Deməli, 21-ci sual. Lamarckın qradasiyasını əks etdirən təsnifat sxemi neçənci pilləsində 4 sinif cəmlənib? Ən çox sinif də buradadır. 4-cü pillədədir. 4-cü pillədə 4 sinif cəmlənib. 22. Hörümçəkdə olan traxeyaların sayı. Hörümçəkdə traxeyanın sayı 2 ədəddir. Əqrəbdə traxeyanın sayı 8 ədəddir. Nisbət 2-nin 8-ədir, belə saxlamaq olmaz. 1-in 4 eləyəcək. Yəni, cavab olacaq 22-də Y variantı. Keçdik növbəti suala. Deməli, növbəti sual hazır materialdan sualdır, yəni əzbərdir. Mezoderma qatından əmələ gələcək. Təbii ki, burada böyrəklərdən söhbət gedir. Sonra 24. İnsan populyasiyasında heterozigot qonur rəngli gözlərə sahib adamların sayı 25%, mavi rəngli gözlərə sahib adamların sayı 36%dir. Verilmiş populyasiyada homozigotların faizini müəyyən edin. Burada nəyi bilməlisiniz? Bu asandır əslində. Yəni, özlüyündə asan sualdır. Bu tip sualların asan versiyasıdır. Bilməliyik ki, qonur rəng dominant əlamətdir. 2 formada ola bilər. Deməli, dominant homozigot formada ola bilər. Bir də dominant heterozigot formada ola bilər. Bu bizə dominant heterozigot deməli, qonurların faizini verir. 25%. Bu birisini verməyib. Bir də deyir ki, mavi gözlülərin sayı 36%dir. Mavi gözlü isə mavi göz rəngi resessiv əlamətdir. Onsuz da resessiv homozigot vəziyyətdə olur. Deməli, bu olacaq 36%. İndi bizdən soruşur ki, ümumiyyətlə verilmiş populyasiyada homozigotların faizini müəyyən edin. Homozigot bir gördüyümüz bu 36%dir. Bir də bu olmalıdır da homozigot. İndi biz bunu necə müəyyən edərik? Gəlin bir buna diqqətlə baxaq. Deməli, 25% budur, 36% əgər budursa, bir dəqiqə bunu görək, gətirməyə ehtiyac varmı? Məncə bu, deməli, 25% budur, 36% də budur. Hə, bizə dominant homozigot soruşur, yoxsa populyasiyada homozigotların faizini soruşur. Ümumi homozigotların faizini soruşur. Hə, populyasiyada ümumiyyətlə 100% qəbul eləsək, 100% qəbul eləsək, deməli 100%-də 36-nın üstünə 25 gələndə neçə edir? 61. Yəni bu 36-nın üstünə 25 gələr. 36-sı resessiv homozigotdur. 25-i isə dominant heterozigotdur. Bu bizə verir 61. 100%-dən deməli 61-ini çıxsaq eləyəcək 39. Bir dəqiqə mən burada yazım indi yenidən onu. Həmin o 100%-dən bu verilən faizləri toplayıb çıxsaq, yəni 61-ini çıxsaq bizə verəcək 39. 39% nədir? Deməli böyük yalardır. Onu tapdıq. Amma bizə homozigot dominant demir. Ümumi homozigotların sayını deyir. Deməli 39% homozigot dominantdır. 36%-də homozigot resessiv idi. Özü şərtdə verib. Deməli o zaman mən nə edirəm? 39 dominant homozigotların üstünə 36 resessiv homozigotları gəlirəm. Bu neçə eləyir? 75%-də bu eləyir. Deməli, onda cavab nə oldu? 24-də. 24-də oldu A variantı. Keçdik 25-ə. Neçə qrup bitki toxumasının hüceyrələri məhv olduqdan sonra, yəni cansız olduğu vaxt funksiya yerinə yetirə bilir. Baxın, örtük toxumasından mantarı götürə bilərik. Cansız hüceyrələrdir. Deməli, örtüyü götürək, örtük. Sonra ötürücü borcuqlar, ksilema borularını götürə bilərik. Ötürücü. Sonra mexaniki toxumanın hüceyrələrini götürmək olar. Mexaniki. Yerdə qaldı hansı? Törədici toxuma qaldı ki, törədici toxumanın hüceyrələri canlı hüceyrələrdir. Əsas toxumanın hüceyrələri canlı hüceyrələrdir. İfrazat toxumanın hüceyrələri ifrazat funksiyası yerinə yetirirsə canlı hüceyrələrdir. Deməli, burada olacaq 3 toxuma qrupu. Cavab B variantı. Kökümsov gövdəyə malikdir deyir 26-da. Gəlin baxaq. Deməli, kökümsov gövdə
Təbii ki, burada olacaq dəvədabanda. Çünki hiyasintdir, nərgizdir, burada soğanaqlar var, qaymaq otu. Georginin yanındadır kök yumruları, yer armudunda gövdə yumrusu. Top ilə burada. Deməli, bu dəvədabanı 26 olur Y variantı. Həyat qüvvəsi tipli sinir sistemi. Söhbət sanqviniklərdən gedir. Sanqviniklər necə olur? Təmkinli olur, qayğısız olur, çox da dərd çəkən deyirlər və bir də çox enerjili olur və həddindən artıq belə deyək də pozitiv insanlar olurlar. Deməli, cavab burada onda nə olacaq? 1, 4, 5, cavab A variantı. Keçdik növbəti hissəyə, 28-də. Deyir, hemofiliya xəstəsi olan oğlan uşağının somatik hüceyrə nüvəsində xromosom müxtəlifliyi. Hemofiliya xəstəliyi xromosomla bağlı xəstəlik deyil. Bu cinsi xromosomun üzərində, X cinsi xromosomun üzərində ilişikli keçən genlə bağlıdır. Ona görə də burada xromosomda yəni belə deyək də sağlam oğlanla hemofiliya xəstəli oğlanın xromosom müxtəlifliyində fərq olmaz. 2n bərabərdir 46. 44-də atosomdur, ikisi cinsidir, X, Y. Deməli, burada 22 müxtəliflik burada, 2 müxtəliflik də burada. Cəmi 24 müxtəliflik olar və 24 düzdürmü? 24 yoxsa nə deyir? Sağlam uşağın somatik hüceyrə nüvəsində xromosom müxtəlifliyi neçə olar? Oğlan uşağının 46, 44-ü atosomdur. Hə də düzdür. Bəli, düzdür, doğrudur. Niyə mən çaşqınlıq yaşadım? Keçdik növbətiyə. Neştərçə haqqında hansı fikir doğrudur? 7-ci sinif dərsliyimizdə verilən neştərçənin qan damar sisteminə baxsaq, bu sualı cavablandırmaq 2/2-dir. Mütləq ona görə şəkillərə baxmaq lazımdır. Haqqında hansı fikir doğrudur? Vena damarı yoxdur. Niyə yoxdur? Vena damarı var. Bel qan damarı ilə venöz qan yox, arterial qan axır. Qan qəlsəmələrə vena ilə daxil olur. Xeyr, vena ilə daxil olmur, arteriya ilə daxil olur. Ürəyi yoxdur bunun ki, 2 kameralı olsun. Qəlsəmə üstü arteriyada arterial qan olur, doğrudur. Bel arteriyasından da arterial qan axır. Cavab burada 7. Hansı protozoz? Protozoz bir hüceyrəli heyvanların törətdiyi xəstəlikdir. Canlı 4 cüt, yəni 8 qamçıya malikdir. Bu liambliyadır. Törətdiyi xəstəlikdə liambliozdur. Cavab olur B variantı. Şəkildə verilən canlıların hansına aid edilə bilər? İstiqanlıq burada hamısına aid edilə bilər. İstiqanlığa baxsaq, burada istiqanlıq hamıda yoxdur axı. Burada tısbağadır, kərtənkələdir, soyuqqanlıdır. Mayalanmanın və inkişafın bətndaxili olması, mayalanma və inkişaf deyirsə, diri bala doğmalıdır. Hamısı diri bala doğmur axı. Quşlarda diri bala doğma yoxdur məsələn. İnkişafın düzünə olması, bəli, bu olar. Çünki burada verilən canlıların heç birinin sürfəsi yoxdur. Qışda anabiyoz vəziyyətdə olacaq soyuqqanlı heyvanlar. Deməli, yumurta qoymaqla çoxalma, məsəl üçün pələng və ya da dovşan, deməli, yumurta qoymur axı, bunlar diri bala doğur. Deməli, burada cavab olacaq, onda hansı oldu? C variantı. Deməli, keçdik 32-yə. Bu maraqlı sualdır. 3 fərqli 2 cinsli çiçək verilmişdir. 3 fərqli çiçəkdir, üçü də 2 cinslidir. Yəni dişiciyi də var, erkəkciyi də var. Diqqətlə şəkilə baxanda görürük ki, A-da verilən çiçəkdə erkəkciklərin tozluqlarına baxın, dişicikdən aşağıda qalır. B-də veriləndə erkəkciklər dişicikdən yuxarıdadır, C-də isə eyni səviyyədədir. Bu çiçəklərdən əmələ gələn toxumların genetik müxtəlifliyini azdan çoxa doğru düzün. Müxtəlifliyin yaranması üçün bu bitki çarpaz tozlanmalıdır. Həşəratla mı və yaxud da küləklə mi və s. də öz-özünə tozlananda genetik müxtəliflik daha az olur. Deməli, azdan çoxa doğru düzək. Burada hansı öz-özünə tozlanma ehtimalı daha böyükdür? Daha böyük olacaq təbii ki, B-dəki. Çünki tozluqlar dişicikdən yuxarıdadır. Onda deməli, ən az burada B-dədir. İkinci öz-özünə tozlanma ehtimalı C-dədir. Çünki eyni səviyyədə yerləşib. A-da isə öz-özünə tozlanma ehtimalı yoxdur. Burada həşəratla çarpaz tozlanma, ümumiyyətlə çarpaz tozlanmadan söhbət gedir. Onda müxtəliflik başqa, genetik müxtəliflik artar da. Çünki bitki başqa bir bitkinin tozcuğu ilə tozlanacaq. Ona görə 32-də olacaq cavab A variantı. Deməli, keçirik ardına baxaq. Bir dəqiqə. Aha, 33. Hansı bitkinin müxtəliflik və mənşə mərkəzi Cənubi Asiya tropik mərkəzidir? Bu da əzbərə dayanan bir sualdır. Burada cavab olacaq xiyar. Şəkildə verilən bitki haqqında hansı fikir yanlışdır? Bu şam ağacıdır. Yumurtacığa malikdir. Bəli, yumurtacıq var, amma yumurtalıq yoxdur. İşıq sevəndir şam. İynə yarpaqları var. Üzərində dişi qoza 3 növdür. Qırmızımtıl, yaşıl və qonur. Ümumi isə 4 növ qoza var. Sarımtıl, yaşıldır, erkək qozadır. Amma rütubət sevərdir. O şamın yox, küknarın xüsusiyyətidir. Torpağa tələbkar, rütubət sevər. Burada quraqlığa davamlıdır şam. Ona görə cavab olacaq burada C variantı. Bir dəqiqə.
Hə, cavab olacaq C variantı. Keçdik növbəti. Canlıların nəsil ağacında uyğunluğu müəyyən edin. Deməli, bu 8-ci sinif kitabımızdan verilən şəkildir. Burada deməli, insana ən yaxınında B-də olacaq meymun, yəni 2 olacaq B. C-də olacaq quş, yəni 1 olacaq C. Sonra 3 pəncüzgəci balıqdır, 3 olacaq D. 4 da olacaq A. Sonra sxemə əsasən uyğunluğu müəyyən edin. Bununla bağlı mənim YouTube kanalında qısa bir izahım var. Və burada baxırıq, X atı erkək atdır. Bu deməli X olacaq ərəb minik atının erkəyi ilə, ayğırı ilə. Danimarka yük atının madyanı çarpazlaşdırılır və hibrid alınır. Sonra həmin hibridin erkəyi deməli Hollandiya löhrəm at cinsinin dişisi ilə çarpazlaşdırılır və Rusiya orlo löhrəm at cinsi alınır. Deməli bu da hansı cavabda var? A-da var. Keçdik növbəti suala. 37. 37-də deyir ki, müəyyən ərazidə toplanmış 3 ədəd hörümçək və 5 ədəd əqrəbdə cəmi neçə cüt traxeya var? Cüt soruşur ha burada. Deməli, hörümçəkdə 2 ədəd, yəni 1 cüt traxeya var. Əqrəbdə isə 4 cüt traxeya var. Deməli, söhbət 1 dəqiqə. 3 ədəd hörümçəkdə. 1 dəqiqə. Onda nə edirik? 3 ədəd hörümçəkdə 3 cüt traxeya olacaq. 1 ədəddə çünki 1 cütdür. 1 ədəd əqrəbdə 4 cütdürsə, 5 ədəd əqrəbdə də olacaq 20 cüt. Deməli, cəmi 23 cüt traxeya var. Deməli, olur B variantı. Növbəti sual. Ümumdünya Səhiyyə Təşkilatı meymun çiçəyi virusunun yayılma mexanizminin riyazi analizindən istifadə edərək daha geniş əraziyə yayıla biləcəyini müəyyən etdiyi üçün bu virusu pandemiya elan etdi. Bu zaman epidemioloji metod çərçivəsində aşağıdakı metodların hansından istifadə olunur? Bu 10-cu sinif dərsliyimizdə var. Proqnozlaşdırma üsuludur. Yəni C variantı uyğundur. 40. Hansı canlı X xromosomu ilə ilişikli olan resessiv bir genə görə daşıyıcı ola bilər? Daşıyıcı olması üçün tutaq ki, bu resessiv geni nə ilə işarəliyim? A ilə. Daşıyıcı olması üçün A, böyük ya, kiçik ya. Daşıyıcı olması üçün, yəni bu canlıda 2X cinsiyyət xromosomu olmalıdır. Ona görə dişi güvəyə baxsaq, dişi güvədə deməli, dişi güvədə vəziyyət necədir? XX-dir. Elə dişi güvə bir dəqiqə görək. Deməli, yox, yanlış dedim. Dişi güvədə X0-dır, erkək güvədə XX-dir. Dişi güvə yazıbdır, burada səhvdir. Sonra erkək taxtabiti. Taxtabitilərində vəziyyət necədir? Taxtabitlərdə güvədəkinin əksidir. Taxtabitinin erkəyi X0-dır, dişisi XX-dir. Deməli, ona görə erkək taxtabitində də olmur. Erkək çərtkədə də həmçinin olmayacaq. Dişi dana dişi, dişi dana dişi. Dana dişilərdə, ümumiyyətlə düz qanadlılarda necə dedik? Dedik ki, onların dişiləri XX-dir. Bəli, dişi dana dişi də olar. Cavab burada D-dir. Diqqətiniz üçün təşəkkür edirəm. Uğurlar.